Salam sabahınız xeyir idman səhər sevərlər, xoş gördük sizləri. Bu dəfə sizə biz kickboks idman növündə bir neçə hərəkətlə tanış edəcəyik. Bu işdə mənə yeniyetmələr və gənclərdən ibarət milli komandanın baş məşqçisi, eyni zamanda əməkdar məşqçisi Hakim Hacıyev və VAKO versiyası üzrə dünya və Avropa çempionu Məhəmməd İmanov kömək edəcəklər. Biz bu günləri kickboks idman növündən deməli fənləri göstərəcəyik. Keçirik biz fənləri göstərməyə. 5 hərəkət göstərəcək bugün fənlərdən. Düz zərbələrdən başlayırıq. Başa vurulan düz zərbə və sağ ayaqla başa vurulan ayaq zərbəsini göstərəcək. Stepdə işləyirsən göstəririk. Sol, sağ, başa vurulan zərbə. İndi bunu surətə eləyirik. Bir də. İkinci hərəkətimiz göstərici ilə 2 düz zərbə göstəririk. Yandan başa zərbə. Genərə başa ayaqla zərbə. Göstərilik surətə. Hop, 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 hop. Bir də. Hop, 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 hop. İndi həmən ki, düz zərbəni qabaq əlinə göstərilik. Ayaqla ayağa. Yəni bu bədənin bu ayaq zonasına vuracaq ayaqla zərbə. Diqqət, oynadı göstərici eləyirik. Sol, sağ ayaq. İndi bunu sürətlə işləyirik. Sol, hop, hop. Bir də hop, hop. İki düz zərbəni işləyəcək. İki düz zərbə, iki yanılan zərbələr göstərici bu qaydadır. Əllərdə. Diqqət. İndi bunu sürətlə işləyirik. Hop, hop, hop. Bu qaydada. Bir də hop. Rəqib üçün də fəsadlar ola bilər. Yəni, əgər bunu göstərdim bayaq dedim. Sol, sağ, yəni başa, əgər başa vurulubsa zərbə, iki dənə, iki düz atırsan, sol, sağ, başa vurulan zərbə və ayağa vurulan zərbə rəqib üçün fəsaddır. Ayağa da göstərirsən. Yəni, əgər burada boşluqlar varsa, yəni hər bir yarışda, ya idmançıda, əgər bu ayaqlar məşq zamanı bərkiməyibsə, bütün idmançıya fəsad gətirə bilər. Bu qaydada. Rəqibi vurulur, açıq göstərirsən, yanılan hamısı. Görürsünüz, baş nahiyəsinə dəyir bütün zərbələr, yəni 4 zərbənin 4-ü də. Əgər fərqi yoxdur, o 4 zərbənin 1-i də dəyirsə, deməli, rəqib üçün fərqi yoxdur. Yanılan göstər. Hansı əgər dəyirsə, deməli, o rəqib üçün fəsadə əmələ gətirir və knockout, knockdown da ola bilər. Əziz izləyicilər, istəyirəm mən özümü sınayım kickboksda. Hakim müəllim, şəxsən mənim özümə maraqlıdır. Düşünürəm ki, izləyicilərimizə də maraqlı olar. Xoşagəlməz hadisələr zamanı özünü müdafiə və yaxud da hücuma çıxmaq üçün kickboksda hansı hərəkətlərdir ki, biz ondan istifadə eləməliyik? Deməli, xoşagəlməz hadisələr zamanı vurulan zərbələr. Amma qanundan kənara çıxmamaq şərti ilə, özünüz də bilirsiniz, yəni kickboks idman növü, hərbi döyüş növüdür. Deməli, indi bütün hərəkətləri göstərəcək. Xoşa gəlməz hallarda müdafiə və hücumları. Sol əl vurdu, hop, möhkəm vurursan, hop, bir də İbrahim, hop, sağ əl, hop, indi sol sağ, hop, hop, oynadıq stepdə, sol sağ, hop, hop, indi 4 zərbə vururuq, 1, 2, 3, 4, surətə vururuq da, hop, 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 ayaqla zərbə, hop, hop, bu qaydada, indi sol atdı, hop, sağ, aha, hop, hop, bir də sağ, hop, yanılan zərbə, hop, bir də hop, sol düz, hop, hop. Əgər bu zərbələr, əgər xoşa gəlməz hallarda istifadə olunarsa, bizim idman növümüzdə rəqib üçün, mən deyərdim, rəqib üçün böyük fəsadlar əmələ gələr. Amma mən istəyərdim həməşə bu hərəkətlər, bu qudarlar, bu zərbələr ringdə olsun. Bu rubrikamızda sizə çatdıracaqlarımız bu qədər. Yenidən görüşmək ümidi ilə hələlik.